Artıq bütün dünya bilir və qəbul edir. Qarabağ Azərbaycandır. Qalib Azərbaycanın qalib futbol komandasının da adını Qarabağ Azərbaycan deyərək ifadə edirlər. Ölkəmizi Avropada layiqincə təmsil edən Qarabağ futbol klubumuz da dünən yaşıl meydanda döyüşdü və bütün dünyaya futbol, əzimkarlıq, iradə dərsi keçdi. Azərbaycan futbolu Avropanı şoka saldı. Ötən gecə Qarabağın Braqa üzərində ümumi hesabda tarixi qələbəsi bütün qitənin diqqətini Ağdam klubuna yönətdi. 120 dəqiqəlik fantastik maç sonda Qarabağlı Azərbaycanın qələbəsi ilə bitdi. Əsl triller, daha doğrusu dramatik triller. Ötən gecə Azərbaycanı yatmağa qoymayan tarixi zəfəri ancaq belə adlandırmaq olar. Tarixi gecəni yenidən xatırlayaq. İlk hissədə iki epizodda qola yaxın olduq, amma istədiyimiz alınmadı. Falsdan sonra hakim sərt qərarla Qarabağı alçıqda qoydu. Elvin Cəfərquliyev qırmızı vərəqə ilə meydandan qovulur və problemlər bundan sonra başlayır. Braqa təcili dəyişiklik edir və 13 dəqiqəyə 2 gol vurur. Fernandez və Calo'nun zərbələri qarşısı alınmaz olur. 90 dəqiqə Braqadan sonradan daxil olan Matteo Silva əla zərbə ilə bizi göyün 7-ci qatına qaldırır. 5-4. Ümumi hesabda öndəyik və indi sadəcə vaxtın bitməsini gözləmək lazım gəlir. Təəssüf 115-ci dəqiqədə çox xoşuma gəldi. Amma 2-ci taymda o əgər qırmızı kart olmasaydı, bəlkə bir-iki dənə də qol vurardılar. Oyun çox gözəl idi, oyun gedişatı gözəl idi, yəni ki, fəxirdir bizim üçün. Yəni ki, bir tamaşaçı kimi sevinirəm ki, Qarabağım daha yüksələrdədir, yəni ki, bundan yüksələrə layiqdir təbii ki. Təbii ki, böyük nailiyyətdir bizim üçün, yəni ki, Ronaldo oynadığı ölkədir, yəni ki, belə şeylər çox gözəl oldu bizim üçün, yəni böyük nailiyyətdir.